Bizim değerlimiz, güzel hanım, güzel anamız, mənəvi anamız Sehran xanım, 60 illik yubileyinizi ürəkdən təbrik edirəm. Allah uzun ömür, can sağlığı versin. İndən belə gələn hər gününüz, hər ayınız, iliniz bir-birindən gözəl gəlsin inşallah. Düzü 60 yaşı sizə vermək olmur, ona görə ki, maşallah, maşallah, enerjili xanımsınız. Əlinizdən gələn ən gözəl işləri bizim üçün eləməyə çalışırsınız. Bugün burada, sabah orada. Həqiqətən mən sizə həsəd aparıram. Bizim üçün çox şey edirsiniz, eləməyə çalışırsınız. Allah sizə can sağlığı versin, Allah uzun ömür versin, Allah böyüklükdən əksi eləməsin sizi. Öpürəm, bağrıma basıram. Bir daha ad gününüz mübarək olsun, yubileyiniz mübarək olsun. Nur Ocağının rəhbəri Seyran xanım, sizi ad günü münasibəti ilə təbrik edirəm. Bu yubiley ilinizdə sizə həyatın gözəlliyi olan can sağlığı, hər işinizdə uğurlar arzulayıram. Hörmətlə Almaz Yusuf qızı. Ömür bir dastanmış, hərli qızıl. Sizdən örnək alıb, gör neçə nəsil. Qəlbiniz günəşdir, nuru tükənməz, adınız hörmətlə çəkilər əsil. Ad günün mübarək Sehran müəllimə. Həyatın bənzəsin şirin nəğməyə. Sağlamlıq, saadət sizinlə olsun, layiqsiz hər zaman siz sevilməyə. Dərin hörmət və ehtiramla Mərziyə Sarvan. Salam Seyrani xanım, vaxtınız xeyir olsun. Seyrani xanım, sizin doğum gününüzdür, sizin özəl gününüzdür, gözəl gününüzdür, şən gününüzdür. Belə gözəl gün münasibəti ilə, doğum gününüz münasibəti ilə sizi səmimi qəlbdən təbrik edirəm. Sizi öpürəm, bağrıma basıram, sizə ən gözəl arzularımı çatdırıram. Ən başlıcası arzum budur ki, ad gününüz həmişə şad gününüz olsun. Və sizə həsr elədiyim bu şeiri oxumaq istəyirəm. Doğum gününüzü həsr elədiyim. Qəlbində bir dünya, ruhunda bahar. Hər misran incidir Sehrani xanım. Sənin xəyalında uca duyğular ruhumu dincəldir Sehrani xanım. Bir qrup topladın könül bağçası. Hər kəs öz rəngini burada tapıbdır. Sən bu gözəlliyin qızıl açarı, ruhun neçə qəlbə qapı açıbdı. Ad günün mübarək, ey söz sərrafı, yolun işıq olsun, ömrün təravət. Sənə ünvanlanıb xoş arzularım, ilhama bələnmiş sonsuz səadət. Qələmin hər zaman iti pak olsun, sevgin arzuların zirvəsin tapsın. Bu özəl günündə qəm, kədər solsun, dünya şeirinlə nura boyansın. Dünya şeirinlə nura boyansın. Qrupumuzun ağ birçəyi, gözəl Sehran anamız. Bugün həyat yolumuzun 60-cı zirvəsinə qədəm qoyursunuz. 60 yaş sadəcə bir rəqəm deyil, həm də topladığınız təcrübənin, səbrin, zəhmətin insanlara bəxş etdiyiniz işığın göstəricisidir. Arzu edirəm ki, ömrünüzün bundan sonraki illəri də sağlamlıqla, sevgi və dəyər gördüyünüz bir müddət keçsin. Ürəyiniz həmişə gənc, addımlarınız möhkəm olsun. Ad gününüz mübarək. Hörmətli Seyran xanım, sizi ad günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Həyatın ən şirin nematı olan can sağlığı arzulayıram. Ocağından rəhbərliyinə eksik olmayasınız. Səsiniz hər zaman yüksəkliklərdən gəlsin. İşlərinizdə uğurlar arzulayıram. Ailənizin, balalarınızın, nəvələrinizin başının üstündə həmişə səsiniz gəlsin. Allah sizə həmişə var eləsin. Qrupun üzvü Yaqubova Sərfinaz. Ürəyi şeirlə döyünən dəyərli Sehran ana. Sizi doğum günü münasibəti ilə təbrik edirəm. Can sağlığı, uzun ömür, bol təb, bol ruzi arzu edirəm.
Yaxşı ki, varsınız. Yeni yaşınız mübarək. Dəyərli bacım, Nur Ocağının mənəvi anası Seyran xanım, gözəl şairəmiz, gözəl insan. Ad gününüz münasibətilə mən sizi səmimi qəlbdən təbrik edirəm. Allahdan sizə sağlam, bərəkətli ömür, şəxsi həyatınızda və yaradıcılığınızda uğurlar arzu edirəm. Dünyanın ən gözəl nemətləri sizlərin olsun. Bağrıma basıb öpürəm. Mən də öz növbəmdə hamımızın sevimlisi olan Seyran xanımı ad günü münasibəti ilə ürəkdən təbrik edirəm. Ona həyatında uzun ömür, can sağlığı, ailə səadəti, xoş güzəran, yaradıcılığında isə bol-bol uğurlar arzulayıram. Ad gününüz mübarək olsun, gözəl insan. Əzizim Nur Ocağının rəhbəri, vətənpərvər müəllimə, şairə, saf ürəkli, xoş diləkli, ceyran gözlü, şirin sözlü, gözəl Seyran xanım. Mən sizi ad gününüz münasibətilə ürəkdən təbrik edirəm. Allahdan sizə sağlam, uzun və xoşbəxt ömür diləyirəm. Arzum budur ki, arzularınızın zirvələrini fəth eləmək nəsibiniz olsun. İnşallah. Sevdiklərinizlə birgə xoşbəxt ömür yaşayın. Seyran Hanım. Özünü unudub, eli düşünən, hər kəsin qayğısın çəkəndir Seyran. Vətən bağçasında əbədi, solmaz, sözdən gül çələngi əkəndir Seyran. O qədər qayğıyla itirməz başını, həvəslə bişirər buz başın, aşın, hünərlə ataraq kədərin daşın, qəmini sevincə bükəndir Seyran. Anadır, bacıdır, dosta, tanışa, səsləyir hər kəsi sülhə, barışa, çəkinmədən girər bu qız yarışa. Kimsə görənməz ki, tükəndi Seyran. Xalidə bağlıdır nəğməyə, sözə, vətən üçün dönübdür alova, közə. Hünərli el qızı gəlməsin gözə, yıxılan evləri tikəndi Seyran. Qəmini sevincə bükəndi Seyran. Yıxılan evləri tikəndi Seyran. Çox dərin hörmətlə Xalidə İlyas qızı Turanlı.